ülkeni layiqincə həm regional, həm qlobal forumlarda təqdim edəcək peşəkarların böyüdülməsinə töhfə verən, təkan verən bir islahatların bir hissəsi idi bu prezident təqaüdü. Əziz Vajali Akif qızı 2002-ci ildə 145 saylı məktəbi bitirib, eyni ildə 645.75 balla 3-cü qrup üzrə 3-cü nəticə toplayaraq Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinə qəbul olunmuşdu. Biz istirahətdə idik və bizə zəng gəlmişdi. Prezident sarayına dəvət olunmağım haqqında məlumat bildirilmişdi bizə. Həyatımda həm əlamətdar, həm də deyərdim ki, taliyyə yüklü bir gün oldu o gün. Əziz Zavajali Akif qızı 645 balla Bakı Dövlət Universitetinin hüquqşünaslıq ixtisasına qəbul oldu. Bakı şəhəri Nizami rayonu 145 saylı orta məktəbin məzunudur. Təbrik edirəm. Sən uğurlar arzulayın. O şəxsiyyətlə üz-üzə durmaq çox qürur verici idi. Ölkəni layiqincə həm regional, həm qlobal forumlarda təqdim edəcək peşəkarların böyüdülməsinə töhfə verən, təkan verən bir islahatların bir hissəsi idi bu prezident təqaüdü. Ən azı mən də o gün ora gedəndə, yəni o hisslə gedirdim ki, demək mən də bu prosesin bir hissəsi olacağam. Bu 2006-cı ildə Bakı Dövlət Universitetini fərqlənmə diplomu ilə bitirdim və eyni ildə iki xarici universitetdən təklif aldım oxumağa. Seçimimi Böyük Britaniyanın Essex Universitetində dayandırdım. Seçdiyim ixtisas beynəlxalq insan hüququ ixtisası idi. O ixtisas üzrə 2 il magistr dərəcəsində oxuyub Azərbaycana qayıtdım. Bir müddət ambudsman aparatında çalışmışdım və o vaxtda deyərdim ki, ölkə üçün çox vacib dövrlərdən biri idi. O vaxtda BMT-də insan hüquqları üzrə yeni hesabatlılıq növü təqdim olunmuşdu və o hesabatlılığın təqdim olunmasında mənim bir töhfəm var idi. Elmira xanımın rəhbərliyi altında biz o insan hüquqları sahəsində təbii ki, hesabatlılığın təqdim olunması istiqamətində çalışmışdıq. Mən 7 il Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatında çalışdım, Qanunun Aliliyi şöbəsində və o şöbədə çalışaraq yəni çox maraqlı layihələr həyata keçirmişdi biz komanda olaraq. ...2016-cı ildən Beynəlxalq Qızıl Xaç Komitəsinə işə keçdim. Hal-hazırda da yəni burada fəaliyyət göstərirəm, hüquq məsələləri üzrə müşavirəm. Beynəlxalq Qızıl Xaç Komitəsi ölkəyə Heydər Əliyevin dəvəti ilə 1992-ci ildə gəlmişdi. Beynəlxalq Qızıl Xaç Komitəsi həmçinin də humanitar hüququn təşviqi istiqamətində universitetlərlə də sıx əməkdaşlıq qurur. Yəni, tələbələrə, gənclərə diqqət yetirilir və o istiqamətdə mən bir çox universitetlərdə məhz bu hüququn sahəsində qonaq mühazirələri deyirlər, mühazirələr deyib, təqdimatlar keçirirəm. Tələbəlik adını qazanmaq istəyən uşaqlara mən nə tövsiyə edə bilərəm? Əvvəla, təbii ki, bu tələbəlik dövründən zövq alsınlar.
attığı addımları planlaşdırılmış şəkildə atsınlar. Yəni öz missiyalarını gələcəyə baxışı formalasınlar və ona uyğun olaraq addımlar atsınlar.